Çox sağ olun. Çox təşəkkür edirəm. Salam, xoş gördük, dəyərli tamaşaçılar. Hər vaxtınız xeyir olsun. Gecənin sehrində xoş gördük sizləri. Dəyərli tamaşaçılar, bugünkü mövzumuz muğam və mənəviyyatımızdır. Telefon nömrəmiz 510-3806 telefonu ilə birbaşa bizim bu ecazkar səsə sahib olan bu gənclərin müəllimi Babək Niftəliyev və bizim Borçalı mahalından olan Aşıq Ramin Qarayevlə birbaşa canlı bağlantı yarada bilərsiniz. Bir daha mövzumuzu təkrar edirəm. Muğam və mənəviyyatımız. Mən hər birinizə, bu gənclərə, hər birinə təşəkkür edirəm. Amma öncə sizə təşəkkür edirəm, Babək. Bu bir ordudur. Bəli, bəli. Valla, bir ordu öz də Qarabağla bunlar köklənmişdi. Gün o gün olsun, bax bu tələbələrinizlə Qarabağımıza. İnşallah. Üz tutaq və siz bu yaxın günlərdə səfər eləyəcək inşallah Qarabağımıza bu yaxın günlərdə. Tamaşaçılarımızın axşamı xeyir olsun deyirəm. O taylı bu taylı Azərbaycanımızı salamlayıram. Qəribçilikdə yaşayan soydaşlarımızı salamlayıram və təbii ki tələbələrimizlə bahəm Ramin qardaşımı salamlayıram. Çox sağ olun. Həqiqətən muğamımıza bu dəqiqənin özündə çox böyük diqqət qayğı var dövlətimiz tərəfindən. Muğam ocaqları, təhsil ocaqları inşa olunur rayonlarımızda, bölgələrimizdə və hər bir kəs istəyir ki, bu dəqiqənin özündə ya uşaqları tara getsin, övladları muğam oxusun, kamança çalsın, məsəl üçün saz çalsın. Bu bizim milli sərvətimizdir. İstər ozan sənəti, istər xanəndəlik sənəti. Bunlar ikisi demək olar ki, musiqinin əsas qollarıdır, iki qoludur. Ozan sənəti və muğam sənəti. Və biz də gənc nəsilə, burada bizim demək olar ki, həm Asəf Zeynal adına musiqi kollecinin tələbələri var, həm də ki, Sumqayıt musiqi kollecinin tələbələri var. Və onunla yanaşı hazırlığa gələn tələbələrimiz də var. Onları bir-bir qeyd eləyəcəm və ilk öncə istərdim ki, tarda bizim gözəl tarizənimiz Altay Niftəliyev, sağ olsun bizimlə bahəmdir. Kamanda Araz Ağaverdiyev və bizim zərb alətlərindən ağarada Soltan Əliyevdir. Bizləri tək buraxmayıblar. Mən istərdim tələbələrimizi bir-bir adlarını təqdim eləyək. Qorxmaz bizim tələbəmizdir. Qorxmaz Qurbanov. Bəli, Ağasif. Siz təqdim edin. Hə, qoy mən edin. Bəli, bəli, siz təqdim edin. Mən öncə bunları indi təqdim edəcəm. Mən, dəyərli tamaşaçılarımız, bilirsiniz ki, bizim Babək Niftəliyev əməkdar artisti doğrudan da bu ad ona həqiqətən layiqdir və yerindəcə bu gənc yaşında verilib. Çünki bu cür tələbələrin özləriniz gecənin bu anında bu səslə, bu gənclərimiz, mənə elə gəlir ki, ekran qarşısında eləşən bütün tamaşaçılarımızın zövqünə uyğun oldu. Həqiqətən bizim tamaşaçılar bugün bəlkə də heç bu gecənin seyrlə, bu muğamın səsindən sonra heç yatmayacaqlar. Niyə yatmayacaqlar? Yəni, onlar o qədər bəlkə də illər boyu, hansı ki Qarabağımızın həsrətində oldular, bugün bu mahnını eşitdilər, bu muğamı eşitdilər və gənclərimizə baxanda mən qürur keçirirəm, qürursu keçirirəm. Niyə? Çünki doğrudan da bir ordudur. Mən səhərdən baxıb deyirəm, bir ordudur. Özə xoşbəxtlik budur ki, yəni burada bir çox bölgələrdən var. Məsələn, Şamaxıdan var, Bərdədən var, Ağzəbəddən var, Kəlbəzərdən var. Sonra Qusardan tələbəmiz var, Ağzəbəddən yenə tələbəmiz var, Şamaxıdan. Füzuli rayonundan, yəni bir çox rayonlarımızdan və bir də hansı bölgəniz? Qərbi Azərbaycan. Qərbi Azərbaycan, o məlum məsələdir. Qoy mən indi qonaqlarım, bir balaca bizim Mehdi də var. Bu 9 yaşlı Mehdi Xırdalandan gəlib, Xırdalandan 2 saylı orta məktəbin şagirdidir. Mehdinin, bu balaca Mehdinin də səsini eşitəcək dəyərli tamaşaçılar. Qoy mən qonaqlarımı təqdim edim, sonra yenidən söhbət, musiqi, əlbəttə sizlərlə birlikdə olacaq. Bizim bayaq Babək də təqdim elədi, tarda Altay Niftəliyev, kamanda Araz Ağaverdiyev, nağarada Soltan Əliyev,
müşahidə edirlər bizim bu gözəl musiqiçilər və bizim bu gənc indi dinlədiyiniz Qarabağ muğamını ifa edən bax Qarabağla bağlı deməli Nicat Xəlilov, Elnur Binətəliyev, Əvəzxan Əzizov, Rəvan Əlişov, Ağaysa Hacatov, Qorxmaz Qurbanov, Hikmət Şükürov, Elvin Nağiyev, Zəhra Kazımova və Mehdi Həsənov. Və bizim bugünkü əsas qonaqlarımızdan da bildiyiniz kimi əməkdar artist Babək Niftəliyev və Ramin Qarayev. Dəyərli tamaşaçılar, mən elə birazdan baş qarışacaq. Mənim iki təbrikim var, onu deyim. Bəli, buyurun, buyurun. Bugün bizim texniki direktoru, deməli Hüseyn bəyin qızı Leyla xanımın 15 yaşı tamam olur. Ona təhsilində uğurlar arzulayırıq. Hüseyn, bizim gözəl Leyla qızımız gün o gün olsun, universitetə qəbul olsun. Valideynin ən böyük yarısı odur. Ona xoşbəxt anlar, xoşbəxt dəqiqələr, həyatı boyu xoşbəxt günlər arzulayıram. Və o cümlədən bizim Babək Niftəliyev 3 əskər atasıdır. Artıq 3-cü oğlu dünyaya gəldi. Mən də Babək, sizi də təbrik edirəm. Bəli, vətənə 3 əskər də oldu. 3 əskər yetişdirir bizim Babək. Allah xoşbəxt böyüsün. Sağ olun, çox sağ olun. Olmayanlar qismət olsun, olanları da Allah saxlasın. Və bizim dəqiqələrimiz bitdi. Bugünkü verilişimizi mən çalışacağım ki, əsas sözü muğama verək, sizin kimi gözəl qonaqlarıma verim sözü və bizim bu gənclərimiz də kimin ürəyindən necə sözlərmi keçir, salamım var, tələbə yoldaşlarına, qoy sizi görənlər fəxr eləsin ki, sizin taylarınız. Yəni, gənclərimiz var, boş-boşuna gəzir. Bəli. Vaxtını nə elmə sərf eləyir, nə dəyərli bir iş bəziləri, hamısını həvalə eləmək olmaz. Əlbəttə, bugün biz gənclərimizlə qürur duyuruq, o cümlədən sizlə. Mən bir daha təşəkkür eləyirəm, Babək, sənə. Çox sağ olun, Dirşad xanım. Mən sizə dərin təşəkkürümü bildirirəm. Lider televiziyası olaraq sizin komandaya təşəkkürümü bildirirəm, rəhbərliyə təşəkkürümü bildirirəm ki, bu cür nə gənclərə, yeni yetmələrə sizlər, necə deyim, öz efirinizi əsirgəmirsiniz. Bu gənclər demək olar ki, hər efirə çıxdıqca bunlar həvəslənir, biraz da ruhlanır, biraz da çalışır. Çünki hələ bu mənim tələbələrimin yarısı demək olar ki, inşallah obisi tələbələrimi biraz inciməsin. Yəni, onların bir səsini keçid devri olduğuna görə onları gətirmədim. Onlara düzdür, muğamlarımızı keçiririk. ASSN Aladına Musiqi Kollecimizdə, Sumqayt Musiqi Kollecində. Yəni, səs dəyişə bilərmi? Bəli, muğamın sirrərini öyrətməyə çalışırıq bildiyimiz qədər. Ancaq ki, bu səs dəyişmə dövrü belədir ki, 14, 15, 13, 14 yaş aralarında səs dəyişir. Elə bil, orada bir tələbənizlə səs dəyişmək. Tələbə, hə, biraz naxoşlayıbdır, xəstələnibdir. Ondan əlaqədər, ancaq buradakı tələbələrin hamısının səs keçid dövrü artıq demək olar ki, keçibdir. Bizim bu balaca Mehdiyə ziyan deyil. Mehdinin hələ ki, 9 yaşı var Allah saxlamış. Bu yaxınlarda gəlib mənim tələbəm olub, inşallah. Ziyan deyil onun oxuması. Yox, bu dəqiqənin özündə hələ 9 yaşı var. Bu 13 yaşına kimi, 12 yaşına kimi sərbəst oxuya bilər. Oxuya bilər. İnşallah. İndi Mehdinin də gözəl səsini eşidəcəyik. Ramin, sən Borçalı elindən gəlirsən. Özə birbaşa oradan gəlirsən, xoş gəlib, səfa gətiribsən. Nəsə, belə biraz narahatsan elə bir. Yox, yox, şükür, yaxşıdır hər şey qaydasında. Şükür. Sizə Borçalıdan qucaq da olsun salamlar gətirmişəm. Biləsiniz ki, sizin verilişi orada da sevə-sevə, dəqiqə-dəqiqə, hər anı izləyirlər. Söz vermişsən də, Borçalıya gedəcək. İnşallah, nə vaxt deyirsəniz, mənim başım üstəyirə, Babək qardaşımla da, bu gözəl gürbalalarla, gözəl gənclərlə, tələbələrlə. Mən buraya gələndə çox sevindim, bax, belə bir gözəl, artıq Babək, maşallah, müəllimliyə eləyir, belə tələbələr yetişdirir. Bunun özü çox sevindirici bir halda. Mən deyirəm, Ramin, sən o gözəl sazı sinənə alıb, o sazı dinləndirməmişdən öncə sən yerini alamaq kimi mənim burada salamlarımız var, daha doğrusu sizin Əfqan, Mehman Məllim, Elçin bəy, Eldar bəy, sonra Asatürklərinin prezidenti Ziyəddin bəyə,
təşəkkür edirik. Ənvər Xəlilova təşəkkür edirik. Salamlarımızı getiririk. Buradan qucaq dolusu salamlarımızı getiririk. Və salamlarımızı elə sizin ən yaxın sevdiyiniz Ramin bəyin bir gözəl saz ifası ilə bütün ümumiyyətlə həm o qonaqları, həm də bütün tamaşaçılarımızı salamlayırıq. Çox sağ olun, Dilşad xanım. Uğranın düzəldənə qədər mikrofonu mən bildiyim. Çox sağ olun, təşəkkür edirəm. Elçin müəllim hal-hazırda bizə qulaq asır. Saratovdan gözəl qardaşımızdır, polkovnikdir, salamlayıram. İldar müəllim salamlayıram. Moskvada gözəl dostlarımız sizin verilişi həmişə izləyirlər. Mehman qardaşımızdır, Əfqan qardaşımızdır, Rövşən əmidir. Buradan atəşli salamlayırıq hamısını. Bu yaxınlarda da toy olacaqdır Rövşən müəllimin. İnşallah, Allah xoşbəxt eləsin. Və Ənvər dayı da başda olmaqla bütün Rusiyada yaşayanları hər kəs salamlayırıq. Orada deməli bu yaxınlarda dünya Axska türklərinin prezidenti Cənab Ziyəddin bəyi qarşıdan gələn 60 illik yubiley münasibəti ilə təbrik edirəm. Bu günləri bizim bir görüşümüz oldu, bizim bir elə oğlumuz var. Telman müəllim, Qaballı, o dedi ki, bəs Ziyəddin bəyin yubileydi, səni şəxsən dəvət edibdi. Buradan qulaq asırsa, hamısını salamlayırıq. Mən deyirəm, o sazla salamlaş. Baş işte. O qədər telefon zəng gəlir ki. Bəli, bəli, bəli.
O gözəl səsini Allah qorusun, Allah hər birinizi qorusun, dəyərli mənim əziz qonaqlarım və Babək. Bəli. Bax, muğam və mənəviyyatımız. Bax, bu muğam və mənəviyyatımız deyəndə indi Ramin gözəl bir sazla bir mahnı da ifadədir. Bu anda mən deyərdim, elə muğam və sazımız da elə muğama bir bərabərdir. Əlbəttə ki, çox havalar var ki, mən deyərdim ki, elə mahnılarımız var ki, elə mənəviyyatımızı yüksəl... Aşıq havasından gəlmə mahnılardır. Elə Qarabaş kəsəsini özünü götürək. Qarabaş kəsəsini elə aşıq havacatından gəlmədir. Mən bu yaxınlarda... Aras Baridir. Bəli, bu yaxınlarda bilmişəm. Yəni, Osmanidir. Bəli, bəli. Yəni, bunların çoxu əksəriyyəti... Ofşarlar, bəli. Bunların çoxu bəzilərdə, bəzi xalq mahnıları var ki, aşıq havacatından gəlmələrdir. Elə bizim yəni muğamımıza daxil olubdur. Kürşad xanım, bizim xamırımız buna yoğulubdur. Ozan sənəti, muğam sənəti. Babəkin özü həm gözəl, yaxşı saç çalıb. Bilirəm. Çünki özü gözəl, müqəddəs bir torpaqdandır. Kəlbəcər ki, bir yerdən. Kəlbəcər də ki, maşallah, aşıqları, oranı, ustadları, Dədə Şəmşir başda olmaq, hamısına rəhmət edəsin. Bax, indi bizim rejissor oradan deyir ki, o qədər zəhnlər gəlir ki, Babəkə bu uşaqlara böyük bir sağ ol sözdür, o qədər zəhlər gəlir. Sağ olsun, abi, sizin tamaşaçılarınıza təşəkkür edirəm. Nəyə görə hələ birləşdirmirik? Çünki sizin, bütün zəhlər mənim qulağımda səslənir. O cümlədən sizə adınızı çəkirlər, amma mən deyirəm ki, vaxtımız əlbəttə sona yaxın mütləq bir telefon bağlantısını bağlayacaq telefonu, amma hələ bir Babək bəy oxusun. Baş üstə, baş üstə, baş üstə. Başınız var olsun.
5 gün bahar çağı əlində çiçək pəncərəmlə mənə baxdın çəkildin 5 gün bahar çağı əlində çiçək pəncərəmlə mənə baxdın çəkildin göründü biraz bu mudur vəfa sevgili canan baxdın çəkildin canımı Baxdın çəkildin, ay qız sən mənə baxdın çəkildin Eşkin gönlündə, mən ürəyimdə Bir şimşək kimi çaxdın çəkildin Pəncərəmlə mənə baxdın çəkildin Canımı da yaxdın çəkildin Çəkildin, canımı da yaxdın çəkildin Ay qız sən mənə baxdın çəkildin Sen mənə baxdın, çəkildin
səni saxlasın, səni qorusun. Babək, İrandan bir telefon bağlantımız var. Zəhmət olmasa istəyirsiniz, gəlin bura, Babək. Alo. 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 Salam, Dilşad xanım. Salam, əleyküm. Gecəniz xeyir olsun. Axşamınız xeyir olsun. Kefiz ağalım, halı necədir? Çox təşəkkür edirəm. Siz necəsiniz? Var olasan, birinci qonaqları olan, səni var olasan, Babək Vəlli, ağa Babəki mən çox istəyirəm, ağa Ramini. Sağ olun, çox sağ olun. Alınsın, o tələbələrin, Babəkin tələbələrin hamısını salamlayıram. İranlar. Sağ olun, çox sağ olun, təşəkkür edirik. Deyirik ki, inşallah bir gün olsun, bir zaman var idi, Babək sözü imtihan verirdi. Babək idi, Abgül idi, ehtiram idi, sənlə imtihan verəndə biz baxırdı, bizə az bunu da verəndə Babəkə mən daha rahat olurdum. Əl-Vabiyyə, Arifə, onunla Mənsum əllim və Təkinə xanım. Hamza da Babəkə az nümrə verəndə mən narahat olurdum. Deyirdim bu nümrə Babəkində, Babəkə gələk çox nümrə verələr. Sağ olun, çox sağ olun, təşəkkür edirik. Çünki Babəkin özünün tələbəsi var, Allaha çox şükür. İnşallah bir gün olsun Babəkə Teyranla toya dəvət eləyən inşallah. İnşallah, inşallah. İnşallah, inşallah. Çox sağ olun, elə. Buyurun, buyur. Babəkə səni həmişə mən... Vaqiyyə sizin verilişi görəndə çox söylürəm ki, bugünləri yaz döndür ki, Babəkə dəvət edirsən. Babəki mən çox-çox istəyirəm. Çox təşəkkür edirəm. Çox təşəkkür edirəm. Zəng elədiyinizə görə və buradan Azərbaycandan qucaq dolusu salamlarımız Təbrizin olsun. Var olun. Çox sağ olun. Və bax belə. Hələ, mən dəyərli tamaşaçılar, biz telefon bağlantılarını çox sizinlə bağlantı yaratmadığıma görə üzr istəyirəm. Çünki qonaqlarımız çoxdur. Efir vaxtımız az oldu. Efir vaxtımız azdır və indi isə dəyərli tamaşaçılar, hamı baxır ki, burada bir balaca dam dolusu, bir balaca boyu var, dam dolusu toy var. Görək bu dam dolusu işığı. Mehdinin 9 yaşı var. İnşallah Allahın köməkliyindən daha da çalışacaq, daha da gözəl olsa. İndi buyur, tamaşaçılar səni dinləsin. Buyur Mehdi, buyur. Gözəl alqış eləyək bir dənə Mehdiyə. Və o taylı, bu taylı soydaşlarımızı, qəribçilikdə yaşayan soydaşlarımızın hər birini salamlayırıq. Var olsunlar, bizləri izləyirlər. Yuxularına demək olar bir balaca əziyyət verib, bizləri izləyirlər. Var olsunlar. Yuxularına gözəl bir musiqi qatırsınız. Var olasınız. Mama
sağ ol. O hərəkətlərin nə gözəldir sənin. Onu kim öyrədib sənə? Hey, oxuyur sənə belə. Əlindən. Özür dilərim. Ah, bir dənə görüm onu. Bir dənə görüm. O hərəkətini bir dənə görüm. Nə tər edirsən? Ey, ana görüm, elə görüm. Can, ana görüm. Heyranam sənə görüm. Ay, çox sağ ol. Kameraya bax. Hə, kameraya bax. Bir dənə görüm o əlinə belə. O tərəfə bax. Can, ana görüm. Heyranam sənə görüm. Can, ana görüm. Qurbanam sənə görüm. Ay, çox sağ ol. Çox sağ ol. Nəhdi, çox sağ olasın, Allah saxlasın. Dilşad xanım, bu yerdə deyirlər, ustadına bələşəllah. Ustadın yaşda, yəni xalq mahnılarımıza, xalq musiqilərimizə həvəs göstərirsə, bu uşağın inşallah gələcəyi var. Sən öz uşaqlarını oxuyur, belə səsləyir. Oxuyurlar, biraz naxoşdurlar deyə ona görə gətirmədim. Çünki onlar səsləri mən gördüm, gözəl səsləri var. Oxuyurlar, ancaq ki... Amma növbəti verilişimizdə... İnşallah, növbəti verilişimizdə gətirəcəm inşallah. Dilşad xanım, bu yaxınlarda Babəş qardaşımızın o evlatlarının sünnət oyu oldu. Mən də oradaydım. Mən çox təəssüf edirəm ki, gələ bilmədim, yetirə bilmədim, rayonda toyduydum. Günə-günə böyük toyuna gələ, inşallah. İnşallah, Allah onu bir qismət eləsin. Yeni balayı da yenə Allah saxlasın. Onların xeyir işlərinə gərək, qardaşlar. Amin. Və yenə də, deyirəm, vaxt varkən, yenə də sizin ifanızda gözəl bir mahnı, Olar mı? Olar, böyük məmuniyyətlə. Sonra sizsə. Yalla. Hə. Getdik. Küçəmizdən keçən qız, sona kimi süzən qız. Küçəmizdən keçən qız, sona kimi süzən qız. Qara telin hər yana, dəstə-dəstə düzən qız. Qara telin hər yana, dəstə-dəstə düzən qız. Gəl, ay qız, elə ceyra sevgilim. Dur, gəl, ay qız, elə mən özüm. Ceyran sevgilim Dur gəl ay qız Belə mənim özülüm Nə gözəl qamətin var Üzün ay kimi parlar Nə gözəl Ceyran sevgilim Dur gəl ay qız Belə mənim özgülüm Gəl ay qız Belə ceyran sevgilim Dur gəl ay qız Belə mənim özgülüm Gözüm qalıbdır səndə, gəl gəzək bu çəməndə Deyək gülək danışaq, bu azad vətənimdə Deyək gülək danışaq, bu azad vətənimdə Gəl ay qız, belə ceyran sevgilim Dur gəl ay qız, belə mənim özgülüm Gəl ay qız, belə ceyran sevgilim Mənim özgülüm
elə mənim öz gülüm. Gəl, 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 ay qız, elə ceyran sevgilim. Dur, gəl, dur, gəl, ay qız, elə mənim öz gülüm. Gəl, gəl, ay qız, elə ceyran sevgilim. Təşəkkür edirəm, Babək, var olasan. Dəyərli tamaşaçılar, bax, bir saat göz qırpımında gəldi, keçdi. Mən sizlə sağollaşıram, amma sonda yenə də bizim gözəl barmaqları ilə, səsi ilə könülləri fəth eləyən Ramin Qarayevin ifasında bir gözəl aşıq mahnısı ilə sizlərə sağ ol deyirik. Sağ olun, Allah amanında qalın. Sizə çox sağ olun, Babək, var olun. Bu gözəl gənclər də hər birinizə təşəkkür eləyirik. Var olun. Təşəkkür eləyirik. Bəli. İnşallah tez-tez. Bəli. Hər bir işin yəni önündə əziyyət durur. Siz bizim efirin bəzəyisiniz. Bu səs hər adamda yoxdur. Allah vergisidir, qoruyun, var olun. Səs rejissorumuzda Mamedə təşəkkürümüzü bildiririk. Var olun. İçində dəmbat yolan sabrı.
Başlığını giyim, aşlığı satarı. Mənim adım Ağacandı, sözlərim dürlüm Ercandı. Bu sinəm dəryayım mandı.